lar. Bugünkü dərsimiz səsliyyələr dərsi olacaqdır. Səsliyyələr iki yerə bölünür. Daha doğrusu, əsas bildiyimiz e, səsliyyələr bunlardır. Ədədi səsliyyələr, bir də həndə səsliyyələr. 3-cü sistemlərdə nə ədəd, nə həndəsə olmayan səsli sistemlərdir. Bunlar qanuna uyğunluqlarla dəyişdiyinə görə mən bunlara ədədi və həndəsi səsli sistemlər dedim. Ə, ədədi səsli sistemlər danışıq ədədi sistemlərdən. Əgər hərflər A1, A2, yəni A hərfindən və D hərfindən məsələ ibarətdirsə bu ədədisiz silsilədir. Həndəsiz silsilədə b hərfi yaxud q hərfi varsa bu olur həndəsiz silsilə. Ədədisiz silsilədə birinci həddə a1 deyilir, ikinci hədd a2 olur. Həmişə ardıcıl iki əsilsilə arasındakı fərq eyni olur. Yəni a2-dən a1-i çıxanda d-yə bərabər olur. Bu d-yə silsilə fərqi deyilir. E, məsələn, verilib ki 2, 4, 6, 8, 10, 12. Baxın, görürsüz? Bu a1-dir, bu a2-dir, a3, a4, a5, a6. Və və sonsuz sayda. 3 nöqtə qoyaq. Hər biri 2-ci artır. Deməli, silsilə fərqi, yəni ardıcıl iki silsilə arasındakı fərq eyni rəqəmə bərabərdir 2-yə bərabərdir. 1-ci hədd olur a1, 2-ci hədd olur a2. Fərqi isə a2-dən a1-i çıxanda, sonuncudan başlanarcı, yəni indeksi böyük olandan kiçik olanı çıxanda silsilə fərqi verir. Ola bilər ki, 6-cı həddən 2-ci həddi verər sizə, onda silsilə fərqini istəyir, onda belə olar a m - a n. Yəni m-ci həddən n-ci həddi çıxanda m - n-ə böləndə, yəni indekslərin fərqinə böləndə d-ni tapacaq. Məsələn 12-dən 2-ni çıxıram. 12 - 2. Bölürəm. Bu 6-cı həddi, bu 1-ci həddi. 6-dan da 1-i çıxanda nə nətir eləyir? 5. Deməli 10 bölünsün 5. Silsələ fərqimiz oldu 2. Yəni neçənci həddi versə də, em, m-inci həddi versə, m-dən n-i çıxarsınız, m-dən də n-i çıxanda olur silsələ fərqi d. Daha sonra a1 bərabərdir, daha doğrusu a2 bərabərdir a1 üstəgəlsin d-yə. Yəni silsələ fərqi birinciyin üstünə gələndə ikincini verir. Daha sonra a3 bərabərdir a2 üsəgəlinin d-yə. Mən bunu belə yazaram. a2-ni yazaram a1 üsəgələkdir, o da üsəgələkdir. Bu deyilir a1 üsəgəlinin 2d. Və qanunla uyğunluqla getsəm an bərabər olur a1 üsəgəl n-1 d-yə. Yəni n-ci həddə, silsilənin n-ci həddini tapanda birinci həddin üzərinə n-dən 1i çıxıram, yəni bunun indeksini n-dən çıxıram, vururam dəyə alınır e, n-ci həddin düsturu. Ola bilər ki, an belə də tapa bilər. an bərabərdir m-ci həddi verib, onda biz yazırıq n çıxısının m vurusun dəyə. Bu a1-ləndir, bu m-ci həddləndir. Məsələlərin üzərində daha geniş izah edəcəyəm. E, sonra e, a1, a2, a3 a n cəmləndə buna deyirlər bu cəmə deyirlər sn ilk n həddin düsturu birinciyin üzərinə a1 üzərinə an gəlirik bölürük 2-yə vururuq n-ə a1 + n/2 * n bu ilk sn -E, yəni ilk n həddin cəm düsturudur. İstəsə bunu belə də yaza bilərik. a1 * n-1 d/2 * n. Onda düsturu olur 2 dənə a1 * n-1 d/2 * n. n. Sn-in -E həm bu düsturu var. Həm bu düstur var. Ola bilər ki, ancaq a1-i və d-ni verib onda bu düsturdan istifadə edəcək. E, Burda a1 birinci hədddir, n a-nın sonuncu hədddir, n sonuncu e, nəsə hədd istəyir, 20-ci həddi istəyir, 20 bu a20-nə, bu da 20-dir. n-lər hamısı eynidir. 20-ci hədddir, bu da say olaraq 20-dir. Vuranda vura, böləndə 2-yə e, Sn-in düsturunu verir. Daha sonra, məsələn, S2-ni verib, A1 e, S2 bilir ki, nədir? A1-nə A2-nin A1 A2 cəmidir. Bir də S3-ü verib. Deyirsə ki, e, deməli e, S2-dən e, S3-dən S2-ni çıxanda baxın, tərəf-tərəfə çıxanda bundan bulara çıxanda bular sılaq gedir, yerdə qalır A3. İndi elə olur ki, misallarda S-ləri verir, deyir son A5-inci həddi tap, A7-ci həddi tap. Onda S7, S6-nı verir. Ardıcıl 2 ədədi silsilədə, silsilədə ardıcıl 2 cəm düsturu, məsələn, 3-üncü hədd, 3 həddin cəmini, 2 həddin cəminin fərqi elə 3-üncü həddin özünü verir. Onda olaraq bu düsturu belə yazaq: Sn - Sm = ə e, daha doğrusu buna yazacam sm - 1 çünki bunlar ardıcıldır. bərabər a m-ə. Bu düsturu da yazdığımızda saxlayaq. Daha çox lazım olan düsturlardandır. Əsas düsturlardan da biri a1 mən dedim a1-nə a2, a3 eyni silsilə fərqinə fərqlənirlər. a2-nin yerinə yazsam a1 + gəltdi. A3-ü də yerinə yazsam, A2^d. Daha sonra A3-ü yazsam, A1^d-sindir və bu d-ni nəzərə alsam, onda A3 olur A1^2d-yə. Nəzər salsaq, baxarıq ki, birinci hədlə 3-cü həddin cəminin yarısı verir ortadakı həddi a1 üsgələk a1 üsgələk 2d böllə 2 bərabərdir 2lər mötərizə xaricinə çıxanda olur a1 üsgələk d a1 üsgələk d də a2-dir. Düstur olaraq belə deyirəm. E, əgər eyni verilən ədəddən yaxud da verilən həddən eyni qədər uzaqlıqda yerləşən məsələn biri n-dir, biri m-dir. Bunlar bunların hər ikisinin tən ortasında yerləşən ədəd bunlar cəminin yarısına bərabərdir. Yəni indeks olaraq n üstəgəl n bölək 2 yazılır. Məsələn, bu 5-dir, bu 3-dür. 5 ilə 3-ün cəmi 4-dür. Deməli, bunların 5 ilə 3-ün cəminin yarısı a4-ü verəcək. A5 ilə a3-ün cəminin yarısı a4-ü verəcəkdir. Və bu dəyənlərdən də sn-ə uyğun olaraq belə yaza bilərəm a1 üstəgəl an bölə 2 burax n düsturundan əgər n ədəd tək ədəddirsə onda bunun yerinə mən yazaram a1 üstəgəl an bölə 2 yəni indeks daha bu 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 sislə bu ədədə ədədi sisləyə bərabərdir bu cədədi ədədi, ədədi sislənin cəminin yarısı bu ədədi sisləyə bərabərdir bu həddə bərabərdir qoyraq n bu məsələlərdən də test toplusunda çox istifadə edirik ədədi sisləllərdən bu qədər həndəsi sisləllərin izahını sizlərə çatdırıb daha sonra isə test toplusuna işləməyə başlayacağam diqqətiniz üçün təşəkkürlər